Unudurulmaz şairimiz Zəlmxan Yaqubun gözəl bir şeiri var. Əslində səyahətkarı şeir hamısı gözəldir. Qulaq asın haqqdan gələn səslərə. Qulaq asın haqqdan gələn səslərə. Qulaq olun ay Allahı sevənlər. Qucağaşın Allah deyən kəslərə. Qucaq olun ay Allahı sevənlər. Allah olsun dilinizin duası. Allah olsun gözünüzün şoası. Allah olsun qəlbinizin mayası. Çıraq olum. Çıraq olmay Allah sevənlər. Gözəlliyin taxtı tacı qurulsun. Vurulanlar dönüb yenə vurulsun. Sözə baxsın. Sizə baxsın. Bulanlar durulsun. Bulaq olum ey Allah sevənlər. Dinsizlərin insafından, dinindən, nifrətindən, qəzəbindən, kinindən İblisinden, şeytanından, cininden uzak olun Ey Allah'ı sevenler. Ayaz değmiş yanakları kızdırın. Şakta vurmuş parmakları kızdırın. Buza dönmüş otakları kızdırın. Ocak olun Ey Allah'ı sevenler. Yükünüzü, çekinizi tanıyın. Allah adlı tekinizi tanıyın. Gövdenizi, kökünüzü tanıyın. Budak olun Ey Allah'ı sevenler. Könül dostluğum bir günəşdir, bir aydır. Qalbimdəki haqqdan gələn haraydır. Zəlmxanın qalbi nurlu saraydır. Ciraq olun ay Allahı sevənlər, qonaq olun ay Allahı sevənlər.